Ülvi Guliyev, Malikə Əsənov, İqbal Məmmədov, daha hansı deputatlar biznesmən kimi tanınır? Sosial şəbəkədə qısa bir araşdırma apardıq və çıxan adlar yayılan siyahı hər kəsi şok edəcək. Adını sadaladığımız deputatların arasında apteklər şəbəkəsi işlədənlər də var, binati kənlər də, mal qara saxlayanlar da. Milli Məclisin deputatları biznes fəaliyyəti ilə məşğul ola bilməzlər. Azərbaycan Respublikası Konstitusiyasının 85 və 89-cu maddələrində qeyd olunur ki, dövlət orqanlarında vəzifə tutan və ödənişli əsaslarla çalışan, kommersiya və sahibkarlıqla məşğul olan şəxslərin deputat olması qadağandır. Lakin buna baxmayaraq 95-ci il dənizü bu yana fəaliyyət göstərən 6 çağırış parlamentinin hamısında biznesmen və deputatlar təmsil olunub. Düzdür, onlar bu fəaliyyətini rəsmi şəkildə həyata keçirmirlər. Hər hansı ailə üzvünün və ya qohumunun adını rəsmiləşdirirlər. Ancaq bu gündə ailə qanunverici orqanda faktiki olaraq sahibkarlıq fəaliyyəti ilə məşğul olan deputatların sayı az deyil. Biznesmen deputatların kimliyini araşdırdıq. Araştırma nəticəsində məlum oldu ki, uzun illər deputat Cavanşir Feyziymir rəhbər olduğu, hazırda da faktiki olaraq özü tərəfindən idarə olunduğu deyilən Avromed qapalı səhmdar cəmiyyəti ölkənin ən böyük əczaçılıq şirkətlərindən biridir. İddialara görə paytaxt Bakıda və regionlarda fəaliyyət göstərən əksər apteklər Avromed-dən məhsul götürürlər. Dərman preparatları və tibbi ləvazimatların toptan satışını həyata keçirən şirkətin böyük dərman deposu fəaliyyət göstərir. Eyni zamanda Azərbaycanın ən böyük aptekli şəbəkəsi də Avromira məxsusdur. Feyzeevin bununla yanaşı digər şirkətlərinin olduğuna dair məlumatlar da var. Bu sıradakı Crocos Ltd, MMCC, Imex MMC, AMD Trade, Butafarm, Dokta MMC və digər şirkətlərin adı çəkilir. İddia olunur ki, ölkəyə idxal olunan və Ukraynada istehsal edilən xarici siqaretlərin Azərbaycanə gətirilməsində deputatın rəhbəri olduğu şirkətlərdən biri həyata keçirir. Daha bir deputat Mali Kəsanovun da sahibkarlıq fəaliyyəti ilə məşğul olduğu kimsəyə sir deyil. Onun hazırda prezidentin köməkçisi, Prezident Administrasiyası Dövlət Nazirəti şöbəsinin müdiri işləyən qardaşı Kəram Həsənovun əmlak məsələləri Dövlət Komitəsinin sədri olduğu dövrlərdən Bizneslə məşğul olduğu iddia olunur. Əsas biznes fəaliyyəti inşaat sektorunda olan Malik Hüseynov Azinka Holdingin faktiki sahibidir. Şirkət otel, yüksək mərtəbəli yaşayış binaları, qısa müddətli istirahət evləri, biznes mərkəzləri inşası və digər mülki tikinti işlərinin görülməsi ilə məşğuldur. Eyni zamanda deputatın paytaxtda elektron mağazalar şəbəkəsinin olduğu barədə də informasiyalar var. Deputat Ülvi Quliyevin də əczaçılıq sektorunda yer aldığı apteklər şəbəkəsinin olduğu deyilir. İddialara görə şəbəkənin mərkəzi ofisi Nərmanov rayonu ərazisində Nərmanov metro stansiyasının çıxışında yerləşir. Azərbaycan Karate Do Federasiyası Assosiasiyasının prezidenti olan deputat son parlament seçkilərinə qədər Milli Məclisin Gənclər və İdman Komitəsinin sədridir. Nərmanov rayonunda yerləşən daha bir obyektin, qala restoranının da ona məxsus olduğu bildirilir. Məlumatə görə Azərbaycan dövlət müstəqilliyini əldə etdiyi dövrlərdə Ülviquliyə bu sektorda fəaliyyət göstərirdi. Depot İqbal Məmmədov bir neçə istiqamətdə fəaliyyət göstərən şirkətlərin faktiki sahibidir. Bunlardan ən böyüyü Relax istirahət mərkəzi və Qaspiy Yıldız şirkətidir. Relax istirahət mərkəzi Lərik rayonunda yerləşir və həm yerli, həm də xarici turistlərin üz tutduğu əsas məkanlardan biridir. Burada qiymətlər fantastik hədətdə və yalnız imkanlı adamlar bu cənub diyarında dincələ bilirlər. Qaspiy Yıldız şirkəti isə yanğın söndürmə balonlarının, yanğın dəstəni istehsalı və satışını, yanğın siqnalizasiyasının və qazlı yanğın söndürmə sistemlərinin, kamera nəzarət sistemlərinin, yanğından mühafizə sistemlərinin və vasitələrinin quraşdırılması, texniki baxışını və təmirini həyata keçirir. 90-cı ildən deputat statusunu qorumağı bacaran və 31 ildir mandat daşıyan Madər Musayevi el arasında daha çox hacı madər olaraq tanıyılır. Konkret olaraq biznes fəaliyyətini inkar edən və məxfi saxlamağı bacaran deputatın bir çox biznes sahələrində faktiki olaraq təmsil olunduğu deyilir. Binat ekindisi, ərzaq toptan satış obyektləri, supermarketlər, aqrar şirkətləri, fermer təsərrüfatları və s. bu sahələrdə Və sair sahələr bu qəbildəndir. Onun həm də böyük zavod və fabriklərə sahib olduğu da iddia edilir. Son illərə qədər Bakının bir çox yerlərində dükanları olan Favorit supermarketlər şəbəkəsinə də onun ortağı olduğu barədə məlumatlar var. Deputat olana qədər Milli Onkologiya Mərkəzində direktor müavini işləyən və bu gün də həmin vəzifədə çalışan Kəmalətin Qafarov nə qədər qərbdə olsa, həkim deyil. İxtisasca iqtisadçı olan deputatın parallel olaraq biznes fəaliyyəti ilə də məşğul olduğu bildirilir. İddialara görə əczaçılıq sektorunda önəmli yer alan Azərimed şirkəti, Zəfəran apteklər şəbəkəsi, Zəfəran hospitalı və Versal Palace şadlıq sarayı qanun şirkəti deputata məxsusdur. Lakin rəsmi sənədlərdə bu şirkətlərin təsisçiləri digər şəxslərdir. Bundan əlavə Şafran və Avesta Farm şirkətlərinin də Kəmalətin Qəvarova aid olduğu bildirilir. Onun təkcə Azərbaycanda deyil, Gürcüstanda da biznesinin olduğuna dair İddialar səslənir. Milli Məclisin yeni və gənc üzv Nura Laverdiyev deputat seçilənə qədər sahibkarlıq fəaliyyəti ilə məşğul olub. Bu gün rəsmi olaraq biznes fəaliyyətindən aralı durduğunu bəyan etsə də, hazırda da onun qeyri-rəsmi bu sektorda yer aldığı söylənilir. O, ölkəmizin ən böyük mağazalar şəbəkəsindən olan və sürətlə böyüyən Kontakt Home dükanlar şəbəkəsinin faktiqi sahibidir. Buna qədər isə Azərsevin Müşahidə şurasının sədri ABC Telekom MMC-nin baş direktoru olub. Sloveniyanın Azərbaycanda olan fəxri konsulu vəzifəsində çalışıb. Tahir Rızayevın adı da Milli Məclisin Ağrar siyasəti komitəsinin sədri olaraq çəkilsə də, onun da deputat olduğu Ağcaqəbədi rayonunda böyük fermer təsərrüfatının olduğu iddia olunur. Məlumatlara görə deputat Bu heyvandarlıq müəssəsini yaxın adamlarının birinin adına rəsmiləşdirib.